Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 25 dekabr 2023-cü il tarixli sərəncamı ilə Azərbaycan Respublikasında 2024-cü ilin Yaşıl Dünya naminə həmrəli ili elan edilməsi ilə bağlı təsdiq olunmuş tədbirlər planına uyğun olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xızır rayonu ərazisində fəaliyyət göstərən Azərbaycan Yaşıllaşdırma və Landşaft quruluşu Açıq Səhmdar Cəmiyyətinin 5 saylı idarəsinin ərazisində Xızır rayon icra hakimiyyətinin təşkilatçılığı ilə ağac əkmə kampaniyasının keçirilməsinə başlanılmışdır. Tapşırığın icrasının təmin edilməsi məqsədi ilə 18 oktyabr 2024-cü il tarixində Xızır rayonu ərazisində ağac əkmə kampaniyası keçirilmişdir. Tədbirdə Xızır rayon icra hakimiyyətinin başçısı cənab Xəzər Aslanov, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin 4-cü sektorunun müdürü cənab Habil Əzənmədov, və rayonda fəaliyyət göstərən idarə, müəssisə və təşkilatların əməkdaşlarının iştirakı ilə 4000 ədəd müxtəlif cinsli ağaclar əkilmişdir. Aksiya gələcəkdə də davam etdiriləcəkdir.